Şirvanşahlar Sarayı. Şirvanşahlar Sarayı Azərbaycanın möhtəşəm memarlıq abidələrindən biridir. Əvvəllər Şirvanşahlar dövlətinin paytaxtı Şamaxı idi. Sonradan paytaxt Bakıya köçürüldü. Bundan sonra sarayın inşası başlandı. Tikinti işləri 30 il davam etdi. Şirvanşahlar Sarayının əsas hissəsi memar Əli adlı bir sənətkar tərəfindən tikilmişdir. Sara 2 mərtəbədən ibarətdir. 1-ci mərtəbədə 27, 2-ci mərtəbədə isə 25 otaq var. Şirvanşahlar sarayına divanxana, türbə, məscid, ovdan və hamam daxil idi. Divanxanada şah rəsmi qəbul mərasimləri keçirirdi. Divanxanaya daxil olan yerdə qapının üstündə Quranın 10 surəsindən ibarət yazı var. Ovdan su saxlamaq üçün tikilən qoyun yeraltı hovuzdur. Alimlər müəyyənləşdiriblər ki, saraydakı ovdan 5 ton su tuturmuş. Ham, hamamxana isə təmizlik məbədi hesab olunurdu. Hamama gələn su yerin altından çıxırdı. Suyu ağ nefti yandırmaqla qızdırırdılar. Hamam xananın divarları çox gözəl naqışlarla bəzədilmişdir. Şirvanşahlar sarayının daş divarları üzərində oyma üsulu, üsulu ilə çoxlu maraqlı yazıb var. Bu yazılar Şirvanşahlar sarayının xalqımızın milli memarlıq nümunəsi olduğunu təsdiq edir. Onu qorumaq və gələcək nəsillərə saxlamaq isə hər birimizin vətəndaşlıq borcudur axı hər bir xalqın böyüklüyü ilə növbədə onun mədəni irsinin zənginliyi ilə ölçülür. Mətnini yazdı Diləbə Cəfərova.